Proqramımız devam edir, değerli tamaşaçılarımız. Biraz bundan önce genç gönüllülerle bağlı emektaşlarımızın hazırladığı maraqlı bir sujet təqdim etdik sizə və söz verdiyimiz kimi bizim növbəti qonaqlarımız elə Gənclər və İdman Nazirliyinin könüllüləri də təqdim eləmək istəyirəm. Elmar İskəndarov və İlkayna İsmailova, hoş gördük. Salamlayıram sizi və təbrik edirəm Gənclər Günü münasibətilə. Təbii ki, gənclərdən danışdıq, gənc könüllülərdən danışdıq. Mən istəyirəm elə Elmar bəy sizlə başlayaq. Hansı müddətdən siz könüllü qismində iştirak edirsiniz Gənclər İdman Nazirliyinin tədbirlərində, ümumiyyətlə Gənclər İdman Nazirliyində və hansı layihələrdə bilavasitə iştirakınız olub? Deməli, artıq bir ildən artıqdır ki, mən Gənclər və İdman Nazirliyinin könüllüsüyəm və bura qoşulduğum ilk zamanlardan bəri müxtəlif tədbirlərimiz olub, hansı ki onlardan müəyyən bir qrupu var ki, onlar onlayn şəkildə keçirilir və onlayn şəkildə keçirilən bütün tədbirlərdə mümkün olduğu qədər fəal iştirak etməyə çalışmışam. Bundan əlavə olaraq yarışlarımız olur, intellektual yarışlar olur və həmin yarışlarda da çox iştirak etmişəm. Və xüsusilə də bu son zamanlarda baş verən hadisələr, əsasən də Tovuzda baş verən hadisələr zamanı gənclərimizin həmin hadisələr haqqında müəyyən məlumatlar əldə etməsi, Qarabağ haqqında tarixi məlumatları düzgün şəkildə yiyələnməsi üçün bizim Gənclər və İdman Nazirliyində xüsusi bir qrupumuz ayrıldı və o qrupla birlikdə biz tarixi məlumatları tarixi məlumatları mənbələrdən qaynaqlı şəkildə açıqlaması ilə sosial şəbəkələr üzərindən paylaşaraq onları insanlara çatdırmağa başladıq və müəyyən işlər gördük burada. Yəni, deyə bilərəm ki, bu son dövrlər ərzində mənim ən xoşuma gələn və özümün də etdiyi, ən sevdiyim tədbirlərdən biri elə həmin bu tədbir idi ki, həmin məlumatları paylaşmaq, insanlar arasında onların öyrəndiyini bilmək həqiqətən də çox xoşuma gəldi. Heç olmasa Naxçıvan Muxtar Respublikasının gənclərinin də həmin məlumatlardan xəbərdar olduğunu bilmək, yəni az da olsa, çox da olsa onları öyrəndiyini bilmək bizi həqiqətən də çox xoşbəxt edirdi. Bundan əlavə olaraq da ekologiya ilə bağlı çox gözəl tədbirlərimiz olmuşdur. Həmin tədbirlər haqqında danışmaq istəyirəm. Elə xüsusilə bu keçən günlərdə, bir neçə gün bundan əvvəl Uzunoba gölünün ətrafında təmizlik işləri apardıq, orada özüm də şəxsən iştirak elədim. Gölün ətrafında abadlaşdırmada xüsusi işlər gördük, həm özümüz, həm müəllimlərimiz də orada bizimlə idi və gölü təmizlədik ki, bu da son dövrlərdə əsasən də bildiyimiz kimi istər ölkəmiz olsun, istər də dünya olsun. Ən böyük problemlərimizdən biri də odur ki, ətraf mühiti çox çirkləndiririk və bu baxımdan bizim də əməyimiz keçdiyi üçün həqiqətən çox xoşbəxtəm və çox şad oldum ki, bizim də burada bir əməyimiz, bir qatqımız oldu bu işə. Yəni, bilavasitə məhz ətraf mühitin təmizlənməsi işi həm də bir missiyadır və bu missiya əvvəldən Gənclər və İdman Nazirliyi tərəfindən diqqətdə saxlanılan məsələlərdən deyil. Kənxan, mən sizin soruşmaq istədiyim tamam başqa bir nüansdır. Əlbəttə ki, biraz öncə bəy qeyd elədi ki, müxtəlif tədbirlərdə iştirak edirik, yəni məlumatlandırırıq. Bilavasitə həm də öyrənirsiniz bu məqamda. Yəni, könüllü qismində iştirak etdiyiniz bu müddət ərzində özünüzdə hansı inkişafa şahid olmuşsunuz və yeni tanışlıq əhatəsi necə olubdur? Mən istəyirəm bu haqda danışaq. Deməli, mən bu könüllüyə 2019-cu ildən üzv olmuşam və bu könüllük müddətində bir çox tədbirlərdə iştirak eləmişəm və bu tədbirlərin çox böyük, necə deyim, maraqlı məlumatlar əldə eləmişəm, yeni-yeni dostlar əldə eləmişəm. Məsələn, Xəlimsə intellektual oyununda bilmədiklərimizi öyrənmişik orada. Yəni, istənilən halda həm könüllü qismində iştirak edirsiniz, maariflənirsiniz və həm də öyrənirsiniz. Bu, ikili funksiyonu birgə icra edirsiniz və bir gənc üçün bundan daha gözəl məncə heç nə ola bilməz. Və eyni zamanda son iştirak etdiyiniz tədbirlər haqqında da mən istəyirəm məlumat verəsiniz izləyicilərimiz. Bugün bildiyimiz kimi gənclər günüdür, beynəlxalq gənclər günüdür və bu günü bütün Respublika təntənəli şəkildə qeyd edir və Gənclər və İdman Nazirliyi bu qiymətli gün haqqında bir tədbir keçirmişdir. Bu tədbirə Uzunobada keçirilən təmizlik aksiyası idi. Və burada könüllülərlə bərabər mən də orada iştirak eləmişdim. Deməli, biz proqramdan sonra Ağbulaq kəndinə gedəcəyik və növbəti təmizlik aksiyasını keçirdəcəyik və burada yeni dostlar əldə edəcəyik və digər gəncləri buna yönləndirməyə çalışacaq. Yəni, bir tövbə verirsiniz. Biraz bundan öncə siz də qeyd edəcək, Elmar bəy. Yəni, istənilən halda burada qazanan həm təbiət olur, həm gənclərin özləri olur və həm də bir
nümunə kimi göstərilir digər gənclər üçün. Hər birinizə uğurlar arzu edirəm mən sizin və düşünürəm ki, könüllü bir prinsipdir və bunun əsas funksiyalarından biri də öyrədicilik funksiyasıdır və bu funksiyanı da lazımınca icra etdikcə yeni bir könüllü ordusunun yaranmasına da təkan verilmiş olur. Mən sizin kimi gənclər, məsələn aktiv gənclər müəyyən bir zaman kəsində həm özləri uğurlar qazanırlar və bir təşkilatçı qismində iştirak edirlər, artıq tədbirlər təşkil edir. Biraz bundan önce biz mövzunu məsələn İlahi xanımdan danışdıq. Uğurlar arzu edirəm hər ikinizə ki gəldiniz və iştirak etdiniz.